Bu pristanı ilk dəfə nə vaxt və hansı şəraitdə eşitdiyimi xatırlamıram. Onun qəhrəmanı hər birimiz ola bilərik. Oradakı dəniz sözünü də hər kəs öz arzuladığı ilə əvəzləyə bilər. O cümlədən azadlıq kəlməsi ilə. Bir gecə uşaq yuxuda dəniz görür. Səhər onu axtarmaq üçün ailəsindən ayrılıb yola çıxır. 4 yol ayrıcına çatır. İstiqamətlərdən birini tutub gedir. Gəlib bir kəndə çatır. Orada hamı xoşbəxtdir. Uşaq bir neçə il şad xürrəm orada qalıb böyüyür. Bir gecə gənc oğlan yenə yuxusunda həmin dənizi görür. Səhər tezdən kəndi tərk edib dənizi axtarmağa yollanır. 4 yol ayrıcına gəlir. İkinci istiqaməti seçib gedir. Gəlib bir şəhərə çatır. Şəhərin böyüklüyü, həyatın gürlüğü onu həyəcanlandırır. Qalıb yaşayır, işləyir, varlanır. Bir neçə il beləcə keçir. Bir gecə kişinin yuxusuna yenə həmin dəniz girir. Səhər şəhəri tərk edib yola çıxır. Yolların ayrıcına çatıb, üçüncü istiqaməti seçir. Gəlib bir evə çatır. İçəri keçir. Bu evdə o, sevdiyi qadını və ailə xoşbəxtliyini tapır. Dəniz yenə unudulur. İllər keçib gedir. Kişi övladlar böyüdür. Qadını ilə xoşbəxt olur. Qocalır. Bir gecə qocanın yuxusuna yenə dəniz girir. Səhər qalxır. Anlayır ki, ömrünün qurub çağında da dənizi tapmasa, bütün həyatını mənasız sayacaq və son nəfəsində peşman olacaq. Ailəsini tərk edib yol ayrıcına gəlir. Dördüncü, sonuncu istiqaməti seçir. Yol dağlara aparır. Zəifləmiş ayaqlar, xəstə ciyərlər və narahat ürək ona nə qədər mane olsa da, addım-addım, tez-tez dayanaraq zirvəyə qədər qalxır və zirvədən aşağı baxır. Nə görür qoca? Yolların ayrıcını, uşaqlığı keçən kəndi, gəncliyini əritdiyi şəhəri, qadını ilə xoşbəxt olduğu evi və onların hamısının arxasında sonsuz, mavi, tərtəmiz dənizi. Qocanı kədər və peşmançılıq bürüyür. Onun indiyə də getdiyi yolların hamısı dənizə aparırmış. O isə yolların heç biri ilə sona dək getməmişdi. İnsan həyatının görünən tərəfləri, gündəlik qayğıları və yer istəkləri ilə bərabər, hər kəsin ürəyinin dərinliyində uşaqlıqdan bəslədiyi, dəyəri heç nə ilə ölçülməyəcək, nə qədər müvəqqəti olaraq unudulsa da, yenə qayıdıb gələcək yarım mifik arzusu var. O, çoxlu rəngə bələnib. Ən şirin yuxulardan da dadlı, ən böyük gündəlik uğurlardan da cəlbəlicidir. Yəqin ki, bu arzu azadlıq istəyidir. Hərənin uşaqlıqdan bir formada, bir istək şəklində əzizlədiyi, cəmiyyətin və başqa insanların təsiri altında şuurdan qovularaq, şuur altına ötürülsə də insan ölməyincə ölməyən sərbəstlik, müstəqillik arzusu. Bu azadlıq ictimai planda deyil, o fərdidir və heç biri sona dək gedilməyən yollar ömrün qrubunda anladır ki, elə birinci istəkdə ona çatmaq olarmış. Sadəcə sona dək getmək lazımdır. Cəmiyyətə inanmayaraq, o qoca yer nemətlərini datdı. Ancaq xoşbəxt oldu mu? Kədərli adam xoşbəxt ola bilməz. Var yol, dayanmamalısan. Dənizi görəcəksən.